Naxçıvan Muxtar Respublikası Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin erkən uşaqlıq dövründə uşağa qayğıda gender aspektinin təbliği mövzusunda maarifləndirici təlim keçirilib. Təlimdə Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədrinin müavini Aytən Məmmədova, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Ailə Məsələləri Şöbəsinin baş məsləhətçisi Rafiq Mahmudov və klinik psixoloq, psixoterapevt Rövşən Nəcrafov çıxış ediblər. Çıxışlarda uşaqların mədəni estetik tərbiyəsi, inkişaf hüququnun təmin edilməsi, ailələrdə müsbət psixoloji iqlimin qorunub saxlanılması, atalıq məsuliyyətinin artırılması, məişət və uşağa qulluq öhdəliklərinin bərabər şəkildə bölüşdürülməsi mövzularında çıxışlar dinlənilib. Bugünkü görüşən əsas məqsədi ona ibarətdir ki, atalar övladların tərbiyəsində aktiv rol oynasınlar. Bu tədbirdə biz atalarla psixoloji söhbətlərin aparılması nəzərdə tutmuşuq. Eyni zamanda atalar uşağın tərbiyəsində hansı rola malik olduğunu izahat edib, bu kimi tədbirlərdə aktiv iştirakının təmin etməsinə yönəlib. Atalar üçün maarifləndirici görüşün təşkil olunması həm də psixoloji olaraq gələcəyə hazırlıqdır. Çünki insanların düşüncəsi dəyişdikcə onlar öz gələcəklərini daha sağlam formalaşdıra bilərlər. Biz həm də düşüncəmizin şəxsiyyətiyik. Şəxsiyyətimizin də formalaşmasında əsas təməl bilik və bacarıqların paylaşılmasıdır. Diskussiya şəraitində keçən tədbirdə müxtəlif qurumları təmsil edən nümayəndələrin mövzu ilə bağlı təklifləri də dinlənilib. Cəmiyyətimizi sağlam görmək istəyirsə, iş növbədə onun gənclərini, yeniyetməlik dövründə olan övladlarını sağlam böyütməliyik. Bunun üçün də onları hər tərəfli böyütmək, ailələrimizdə, məktəblərimizdə, cəmiyyətimizdə bu işlə məşğul olan hər bir şəxsin üzərinə böyük vəzifələr düşür. Xüsusən də məktəblərimizdə üçbucaq şəklində bu işlər qurulmalıdır. Ailə, məktəb və valideyn üçbucağı hər zaman işlər şəkildə olmalıdır. Əgər bir tərəf uşağın kəsirdisə, bu sahəni, bunun nəticəni biz əldə eləməkdə təbii ki, müvəffəq ola bilməyəcək. Sonda ailə dəyərləri ilə bağlı video çox nümayiş olunub. Ailə bir ağacdır. Zamanla çiçək də açar, yarpağı da dökər. Mənim ailəm də bir ağacdır. İlməyi böyüyən, böyük bir ağac. Adilə Səfərova xanım, Rüstəmzadə, İlçin Həsənov, NTV Xəbər.